Gələn ilin ilk günlərindən minimum əmək haqqı və pensiya məbləğlərində artım olacağı gözlənilir. Bu barədə RTV açıqlamasında iqtisadçı ekspert Eldəniz Əmirov bildirib. Onun sözlərinə görə, artımın olması isə təbii ki, digər pensiya məbləğlərinə də birmənalı şəkildə öz təsirini göstərəcək. 2025-ci ilin yanvarın 1-dən minimum əmək pensiyalarının məbləğində artımların olacağı gözlənilir. Bu artımın olması isə təbii ki, digər pensiya məbləğlərinə də birmənalı şəkildə öz təsirini göstərəcək. Yəni, pensiya artımları eyni zamanda minimum əmək haqqının məbləğində artımlar baş verəcək. Minimum əmək haqqının artırılması düşünürəm ki, 15-16% ola bilər. Bu da subyektiv fikrimdir. Ancaq pensiya məbləğlərinə gəldikdə isə minimum pensiya məbləğinin səviyyəsi başa çatan ilin orta aylıq nominal əmək haqqının artımına görə indeksləşdirilir. Artımlar növbəti ilin 1 yanvar tarixində həyata keçəcək.